Mehriban xanımdan. Xahiş edirəm, mənim oğluma köməkdarlıq edin. Azərbaycan xalqı, xahiş edirəm. 27 yaşı var. Kanalımıza Qazax rayon Aslanbəyli kəndindən müraciət edən Pirməmmədova Güldanə xanım deyir ki, oğlu yıxılaraq fəqərəsini qırdığını, lakin onu əməliyyat etdirmək üçün heç bir maddi vəsaitinin olmadığını deyir. Güldanə xanım Azərbaycan xalqından, 1-ci vitsi-prezident Mehriban xanım Əliyevadan və xeyirsevər insanlardan kömək istəyir. Daha ətraflı onun öz dilindən işləyir. Axşamınız xeyir Azərbaycan xalqı. Mən Qazax rayonunun Aslanbəyli kəndindən müraciət edirəm. Oğlum Pirməmmədov Süreş Dilqam oğlum. Bir il yarımdır yıxılıb, fəqərəsi qırılıb. Azərbaycan xalqından dəstək istəyirəm. Türkiyəyə dəvət ediblər, ona maddi gücümüz çatmır. Köməkdarlıq istəyirəm Azərbaycan xalqından, Türkiyədən, Rusiyadan. Mehriban xanımdan xahiş edirəm, mənim oğluma köməkdarlıq edin. Azərbaycan xalqı, xahiş edirəm. 27 yaşı var. Yoldan şatıb gedir. Bir evladı var. Xahiş edirəm, evladı üçün yaşatmaq lazımdır.